Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Yanvarın 27-sinde 43 yaşlı keçmiş qanuni oğru Rafet Emrov Özbekistan'da saxlanılıb. Milli Az Müsavat Qoma istinadən bildirir ki, Azərbaycanlı kriminalın iki dövlət Rusiya və ABŞ Interpol xətti ilə axtarışa verilmiş. Rusiyada Rafet Emrovu 2010-cu ildən Moskvada 32 yaşlı Əli Babayevin qətlinə görə axtarırmış. ABŞ'ın ittihamı isə daha ilginçdir. Xəbərdə bildirilir ki, Amerika Rafet Emrovu İran hökumətinin sifarişi ilə İranlı müxalifətçinin öldürülməsini təşkil etməkdə ittiham edir. Mənbənin sözlərinə görə bu işdə Rafet'in digər cinayətkar şəriki Polad Ömərov olub. Yanvarın 4-də isə Polad Ömərov Çexiyada həbs edilib. Bildirilir ki, Rafet'lə Polad kirayəlik qatil tutublar. Onun həbsindən sonra isə o sifarişçilərin və kimlərin öldürüləcəyinin adlarını çəkib. Bu barədə digər təfərrüat yoxdur. Rusiyanın saati isə yazır ki, Polad Ömərov 2014-cü ildən mərhum qanuni oğru Nadir Səlfovun sayəsində kriminal aləmə daxil olub. Polad Ömərovun tərcümeyi halı zəngindir. O, iki nəfərin oğurlanması və qətlə yetirilməsinə görə Ukrayna tərəfindən beynəlxalq axtarışa verilib və bu, onun Ukraynalı qurbanlarının tam siyahısı deyil. O, Qazaxıstan, Çexiya və Bolqaristan hüquq mühafizə orqanının axtardığı şəxslər siyahısında olub. Lakin Polad Ömərov qanuni oğru adı almayıb. Ümumiyyətlə, xəbərlərə görə onun potensial qurbanları əsasən müxtəlif vaxtlarda quluya qarşı çıxanlar olub. Polad Ömərovun Lotu qulunun qan qohumu olduğu deyilir. Qulunun qətlindən sonra Polad qanuni oğru Namiq Səlfovla yaxınlaşıb. Polad da qulunun qətliamında əli olan hər kəsi cəzalandıracağına söz verib. Müsavat Komun xəbərinə görə Rafet Əmirov əslən Şirvanlıdır. Əlbayramlı Niski ləqəbi ilə tanınır. Onun daha bir qardaşı Rüfət Əmirov da kriminal dairələrdə tanınmış avtoritetdir. Onların əvvəllər Qulinin klanında olduğu deyilir.